Azərbaycanda koronavirus infeksiyasına 286 yeni yoluxma fakti qeydə alınıb. 639 nəfər müalicə olunaraq sağalıb və ifa buraxılıb. Bu barədə Nazirlər Kabineti yanında Operativ Gərcəyatlar Məlumat verilib. COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxan 8 nəfər vəfat edib. İndiyədək ölkədə ümumilikdə 32443 nəfərin koronavirus infeksiyasına yoluxması fakti müəyyən edilib. Onlardan 27113 nəfər müalicə olunaraq sağalıb, 462 nəfər vəfat edib. Aktiv xəstə sayı 4868-dir. Sosud qarşısında yeni yolux mahallarının müəyyənləşdirilməsi ilə əlaqədar 6727, ötən müddət ərzində isə ümumilikdə 738963 test aparılıb.